Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycanda iyunun 20-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Axaraza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-25 dərəcə isti, gündüz 30-35 dərəcə isti. Bakıda gecə 23-25 dərəcə isti, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq.